Sabahınız xeyir olsun, səhər çağıının əziz izləyiciləri. Etrimizə nitq mədəniyyəti rubrikası ilə davam edirik. Bu gün ictimai təfəkkürü formalaştıran, televiziya və radio nun, qəzet və jurnalların dilindən, publisistik üslubdan danışmaq istəyirik. Studiyamızın qonağı filologiya elmləri doktoru, tənqidçi İradə Musayiladə. Hoş gəlmisiniz İradə xanım. Çox sağ olun, təşəkkür edirəm. İradə xanım, publisistik üslub ifadəsi ilə yanaşı, dilimizdə mətbuat dili, qəzet dili, televiziya və radio dili anlayışı da var. Təbii ki, üslub anlayışı dilin imkanlarından məqsəd yönlü istifadə deməkdir. Və bu mövzuda publisistik üslubun imkanları genişdir. E, bəli, bilirik ki, üslub ümumiyyətlə iki cür üslub var. Bir fərdi üslub, bir də funksional üslub. Əgər hər üslub, yəni dünyada nə qədər yaradıcılıq növü varsa, nə qədər yaradıcı insan varsa, o qədər də üslub var. Bu daha çox biz öyrəşmişik, məsələn, incə sənət sahəsində, rəssamlıqda, musiqidə, ədəbiyyatda, heç yoxdur. Amma bu hekayə saiddir. Bəli, özün, belə, Halbət Kəsən özünün hətta geyimindən belə, geyim üslubu var və həqiqət elmi məqalələrində özünün. Bəzən görsüz müəllifi görmədən deyirik ki, bu falan alimin üslubuna oxşuyur. Yəni Bəli. oxumağa başlayanda artıq o fərdi üslub özünü göstərir. Ancaq funksional üslub daha çox ictimai auditoriyaya müraciət etdiyi üçün, yəni ictimai xarakterlidir və ümumxalq dili əsasında formalaşan ədəbi dilin bazasında dayanır. Yəni bu üslubda demək olar ki, ümumiləşdirici cəhətlər daha çoxdur. Elmi üslub var, e, bədii üslub, publisistik üslub, rəsmi işgüzar üslub, məhşət üslubu və bunların hər birisinin özünün spesifik xüsusiyyətləri var. Elə xüsusiyyətlər var ki, Onlar bir-birindən kəskin şəkildə fərqlənir. Tutaq ki, rəsmi işgüzar üslubun dilində, leksikasında çox yığıcamlıq, konkretlik və biraz da belə demək mümkünsə, mühafizəkarlıq var. Yəni bəlkə nəşə eee On illərdir ki və daha çox bir müddəti əhatə edir ki, orada eyni kəlmələrdir, protokol dili var, akt dili var, sərəncan, fərman və s. sabit normalarla. Və məhşət dili daha sərbəstdir, daha ə, azaddır. Bütün o leksik bazada olan bütün sözlər, jarqonlardan tutmuş, dialektlər və sər orada istifadə oluna bilər. Ermiüstü burada daha çox konkretlik var, daha çox terminlər, terminlər gəlir. Terminlər ə, tutaq ki, orada istifadə olunur. Mürəkkəb cümlə strukturları mutallıq, mәntiklilik, dəqiqlik, yəni e, prinsiplər var. O prinsiplərə mütləq riayət olunmalıdır. Amma bunların e, bir-biri ilə həm də əlaqəsi var. Məsələn, publisistik üslubdur bu gün e, bizim Bəli. mövzumuz. E, publisistik üslub demək olar ki, bunların hamsi ilə dil tapa bilən bir üslubdur. E, bədi üslubla da əlaqəsi var, məhşət üslubu ilə də, elmi üslub və s amma e, maraqlıdır ki, bunların yaranma formasına görə də, e, məsələn tutaq ki, rəsmi şkuzar üslubu və ya 20 üslub daha qədimdir, amma bunların ən gənci pubisistik üslubdur. Yəni bizim milli ə e, publisistikamızın tarixi ilə baxanda 1875-ci ili əhatə eləyir budur və çox qəribədir ki, elə həmin dövrdən 19-cu əsrin sonundan yaranmağa başladığı bir zamandan 20-ci əsrin əvvəlləri görsüz o publisistik e, belə deyək, belə deyək də intibah dövrü idi. Yəni 20-ci əsrin əvvəllərində sayəs hesabsız mətbuat orqanları çıxdı, həyat, işhad, açıq söz, mola nəsrətli, fyuzat və sair və sair. Və yarandığı dövrdən də o digər üslublar üzərində biraz hakimiyyəti ələ aldı. Biz əgər baxsaq, o həmin dövrün müəlliflərinə baxsaq, görərək ki, onların çoxu həm yazıçıdır, həm publisist. Məsələn, Nərman Nərmanov, Ziyar Hacıbəyov, Əbdurəhman Haqverdiyev, Cəlil Məmmədquluzadə, Əhməd bəy oğlu, Əli bəy Hüseynzadə və Ömər Faiq Nəmanzadə və s. amma onların yaradıcılığında publisistika və bədii yaradıcılıq bölsək ki, hansında daha çox söz deyirlər? Görürük ki, onlar öz vaxtlarını, onlar öz enerjilərini, öz söz demək tribunasını daha çox yönəldibl publisistikaya. Məsələn, Cərim Əhmədqızadəyə biz diqqət yetirsək onun yaradıcılığına, onun dramaturji yaradıcılığı, otagik komediyaları ki var. Onların arasında bu nə qədər çox publisistik üslubla məşğul olur. Yəni feliotonlar yazıb, məqalələr yazıb. Sanki o operativlik, dövrün zamanın o sürətlə gedən böyük hadisələrini, qlobal hadisələri ki, dünyada baş verirdi, o hadisələr axını gəlirdi Qafqaza və oradan Bakıda inqilablar <coughs> Erməni Azərbaycanlı münaqişəsi, 1905-ci il inqilabı, daha sonra dünya müharibəsi, daha sonra cümhuriyyət ə, mərhələsi, ə, Sovet ə, imperiyasının yanə yəni Azərbaycana hücumu və sait hökumətinin Azərbaycanda bərqərar olması və sərvəsə bu qədər çevik, bu qədər fundamental, bu qədər qlobal hadisələrin inkası məsələsin onlar o bədii yaradıcılığa yerləşdirə bilmirdilər. Bəli, çox operativ tribuna kimi artıq publisistik üslubdan istifadə operativ, edirdilər. Belə çox e, belə deyək də sistemli e, tribuna onlar üçün söz demək, maarifləndirmək, təbliğat, e, siyasi, sosial, iqtisadi prosesləri o ictimai auditoriyaya, özü də xüsusilə hansı auditoriyaya? Çox cahil, hələ o vaxtda qəzet oxumayan, qəzet e, yaradıcılarını daşqalaq edən pis baxan. Yəni o cür auditoriyaya dil tapmaq məsələsini onlar harda eləyirdilər? Bir az teatrda və daha çox isə onlar üçün silah publisistika idi. Yəni publisistikanın Azərbaycan xalqının maariflənməsində, həm siyasi, ictimai və s. elə dünya görüşünün formalaşmasında əvəzsiz rolu olub. Bilirik ki, iki növü var publisistikanın, şifahi və yazılı. Yəni bizim bu gün bu danışdığımız dil şifahi kdir, e, radio televizya dili, şifahidir. Yəni bunun da özünün funksiyası var və biz bu gün görürük ki, bəzən bəlkə də hiss etelmirik amma biz dilimizin inkişafından, dilimizin e, formalaşması, ədəbi dilin üslublarının formalaşması məsələsindən danışanda televizya radio dilindən danışırıq. Bəzən hətta dilinə bağlı iradələr tutanda da televizya radio dilinə müraciət edirik, çünki o yani. o qədər aktivləşib ki, Yəni həm cəmiyyətə təsir eləyir, öz dilini ona ötürür, öz leksikasının onun dil bazasına ötürür. Həm də o ümumxalq danışıq dili deyirik. O baza məsələn sosial şəbəkələr dili var Bəli. və sair onu öz dilinə gətirir. Yəni oradan da elə bir <coughs> sintezli şəkildə, sintez edərək bir-birinə nüfuz etmək məsələsi var ki, onu heç bəzən müşahidə eləmək tutmaq da olmaz. O çıxışını bir-birinə elə keçir ki, o üslubların Bəli, bu yəni bu dünyanın biraz da bu rəqəm sağ dünyanın özünün təbiətidir ki, e, bəzən izləyicilər onu hiss etmədən o keçidləri birə müşahidə edə bilmir. Bu günün pubestikası özünün incisafını, özünün mədəniyyətini, özünün ədəbiyyat dilə verdiyi təhəffələri daha çox televiziya və radio vasitəsilə, yəni bu publisistika növü ilə icra eləyir. Başqa funksional üslublarla əlaqəsi çoxdur və digər üslublardan fərqli olaraq dilin normaları, yəni fonetik, leksik, qrammatik normaları publisistik üslubda daha çox məsuliyyət daşıyır. Yəni əgər televiziya və radio dilindən danışırıqsa, burada daha çox fonetik normaları və leksik normaları, yazılı formasından danışırıqsa, burada daha çox qrammatik və leksik formaları, bəli, daha çox Bəli, məsuliyyət daşıyır. Bəli. E, həm də bu Təsniflə birbaşa bağlı məsələdir. E, yəni yazılı e, publisistikadan biz danışırıqsa, e, publisistikanın yazılı növündə bilirik ki, 3 təzədən 3 yerə bölünür. Elmi publisistik üslub, bədii publisistik üslub və rəsmi publisistik üslub. Məsələn, elmi publisistikdə mən elmi məqalə yaza bilərəm. Onu mətbuat vasitəsi ilə yayımlayıram. Orda təbii ki, sırf ədəbşünaslıq məqaləsi olmasa da, orada elmi məsələlərə toxunuram. Mən tutaq ki, orada ədəbiyyat siyahısını, statlarımı və sair göstərməyə bilərəm. Yəni Hı -hı. bu göstərilməməli də əslində. Amma orada mən elmliyi gözləyirəm. Yenə də orada o terminlər və sair. Yəni burada bu publisistik üslub yazılı publisistik üslub o elmi üslubla əlaqələnir. Yəni Həli. orada həm də o şərtlərə cavab verməlidir və yaxud isə bu şərti nədir? Ovrazlıqdır. O da özünü üst səviyyədə göstərir. Leksik, qrammatik, fonetik e, səviyyədə göstərir. Və bu yazılı publisistik üslubun bədii növü, yəni bədii publisistik üslub deyirik. O da məsə o prinsiplərə cavab verməlidir. Bəli. O da məsələn fəaliyyətçi üslubda tutaq ki, asonans, aliterasiya məsələsi leksik, leksik üslubla əlaqəli, leksik səviyyədə özünü göstərmədə məcazlardan istifadə etmək, bədii təsirə ifadə vasitələrindən istifadə etmək və yaxud qrammatik e, səviyyədə özünü göstərəndə inversiya hadisəsindən istifadə etmək və sair. Və üçüncü bu gün bizim daha çox ee gördüyümüz yəni mətbuatda, saytlarda, rəsmi saytlarda rəsmi publisistik üslubdur ki, birik bu da sərəncamlarla, fərmanlar, yəni o rəsmi tərəflər, işgüzar sənədlərin dili ilə məşğul olan, həmçinin şirkətlərin, həmçinin böyük tutaq ki, qurumların, hökumət, qeyri-hökumət fərqi yoxdur və ya dövlət qurumlarının bunların sənədlərinin dili ilə məşğul olan publisistika artıq rəsmi publisistikadır ki, burada da o e, punktuallıq deyirik də de, dəqiqlik həddindən çox gözlənilməli. Görürsüz bəzən biz hansısa bir məlumatı axtaranda deyirik ki, flan sayta baxın, orada Bəli. daha dəqiq olar çünki orada normalara riayət etmək e, artıq bir e, ənənə deyil, bu bir tələbdir. Şərtdir ki, son isnaq nöqtəmiz bəzən ora olur. Bəli. Təşəkkür edirik e, İradə xanım maraqlı söhbətinizə görə. Çox sağ olun, siz sağ olun. Dəvət üçün təşəkkür edirəm. Dil mədəniyyətin ən böyük təmsilçisi olmaqla yanaşı, həmin mədəniyyəti formalaşdıran ən vacib nəsne hesab olunur. Hansı dildə düşünür, yazır, danışır və yaradırıqsa, bizim həyat tərzimiz və mənəviyyatımız da məhz həmin dillə mənsubiyyət qazanır. Görüşək.